بسم الله الرحمن الرحيم، والحمد لله رب العالمين، والصلاة والسلام على محمد وآله الطيبين الطاهرين. أسأل الله عز وجل بتنجزن أعمالا قبل السن وأرجوز قبل السن إن شاء الله بمحمد وآله الطاهرين. وعظم الله لنا ولكم الآجر كي تصادف هذه ذكرى استشهاد أمير المؤمنين صلوات الله وسلام عليه. ورد في الرواية عن النبي صلى الله عليه وآله قال: علي مع الحق والحق مع علي. طبعا مضابر وسام شرف لعلي عليه السلام بأنه دائما حق نادى مع علي صلوات الله وسلام عليه. إنسان أجد دونسا إلى سيرة أمير المؤمنين عليه السلام حياتنا اختصى ببشتان وبشر بخار دائما علي عليه السلام وكمسلارن يانند دورارد حق زارنايدلر. اما بر دنه باطل üzerine ustaydı daiman Ali ibn Abi Talib onu da nolardı düşman olardı ve hasım olardı özüyle. Eden bundan anlar bi enne Ali aleyhisselam daiman muharebeti derdi neye? El batıl ve muharebeti derdi el zulm ve zalimin. O kimse ki diyen hak üzerine dövgü zalimdi. Ali ibn Abi Talib selamullah aleyh onu da muharebeti derdi. Kainen men kan. Her kim olursa olsun, unvanı her neyse daiman Ali ibn Abi Talib onu da harp ederdi. Beynama aynı vakitte de o kimse ege mazlumuysa بخاردي علي بن أبي طالب عليه السلام أونن دي بن ندرب وأونن دفع يدر وأونن حقوق النادة طلب يدر. فعلي بن أبي طالب عليه السلام ننجى أنواع الظلم وارسة ولار محاربة يد حارب الظلم بشتى أنواعه وأمر لارن ولارن وظلمان بر نتش مصداقنا صياغا. برنجسي ظلم الشرك محاربة يد توزن شرك ظلم سايل بزنا نادي عن الظلم. İnsan ege Allah Azze ve Celle şirk etse, ibadet etmesi özüne, ki anne bu insan ne edipti? Allah Azze ve Celle zulüm edipti. Buna diğer zulmü l-insan l-rabbihi. Özü mefrit hakkın ve hakkı nedir? Yani o hakkı bir yani ibadet olunsun özüne. Ben gelsem bu hakkı vermesem özüne, ki anneme ne etmişim özüne? Zulüm etmişim özüne. Ve Kur'an'da şeriat edipti, inne şirke le zulmün azim. Bu şirke kede Allah Azze ve Celle Kur'an'da deyipti, inne Allah'a yeğfiru إن الله لا يغفر أن يشرك به ويغفر ما دون ذلك. بردنا أجر شرك ولا يسوى العياذ بالله. الله عز وجل بقول نحتن قشمس بيج بر جناح الله عز وجل نادر درب قشمة مزونن أما غيسنا مجال وار. إن الله لا يغفر أن يشرك به. فأي كم سلر كديعن بقن بعرن نزنا دردلار مشرك يدلار علي بن أبي طالب سلام الله عليه برنجي شخص كي ديعن دفعت عن رسول الله صلى الله عليه وآله وحارب المشركين وحارب الذين أشركوا. ده ساحات الحروب كي واضحة وكم أقصى الحروب كي ديغن أول في زمن النبي صلى الله عليه وآله برنج شخص تبار وفي مقدمتهم علي بن أبي طالب صلوات الله وسلامه عليه بلارده كي محاربة المشركين كي معركة بدر وصن أحد وصن وهكذا إلى آخره. كي انجسي bu birinci zulüm zulmü el-müşrikin. İkinci zulüm nerede? Zulmü sulta. Bazı ki diyen Emir el-Mümini aleyhisselam o zamanda yaşandı. Bir haric bir zamanıydı. Haric bir zamanıydı. Ve sultan bazı mesela kararat alırdı. Kararat gayr sahiha ve kararat zalime. Yani mesela o kimseler ki diyen yakını sultan yolları getirirdi. O kimse muhlısıydılar. Bazen onları irak edirdiler. Mesela diyen Ebu Zer el-Gıfar rahmetullahi aleyhi ki koydular bir ennehu çıkartsınlar özüm min el-Medine. Min Medine-i Resul sallallahu aleyhi ve aleyhi ve irak etsinler özün ilamında kadra bada. Burada Emir el-Mümini aleyhisselam sultan bu kararı alanda ممنوع اللي بينه كمسة يلا صاصنا أبو أذر رحمة الله عليه. بس مع ذلك أمير المؤمنين عليه السلام تحدى السلطة زيدا الحسن والحسين وخلص الأصحاب جيتلر أبو ذر هذا توريعتلر وزن وبرمجموعة وصية توزنا أمير المؤمنين عليه السلام بأنه حتى في قادم الأيام يراسن وزنا. فأمير المؤمنين عليه السلام كان نادى يحارب الظلم السلطوي. وننا عيرة الجانب مثلا ديغن الظلم الاقتصادي. ظلم الاقتصادي هذا باعتبار بعض أشخاص لار كديغن برالعرة واريد والسلطة بالعرية خنية مشيدة. فبينه بر
muadele gələt olmuş idi. Kim yaxın edirdilər, onlara fazla əmval verilirdi. Amma o kimsələr ki, deyəqən, İraq idi özlərini, onların bəyənəhu İraq edirdilər və hüquq vermirdilər özlərinə. Beynəmə, Əmir-ül-Mümini aleyhissələm gəldi bu nəhci müharibət etdi. Bəyənəhu, dedi, mənim yanımda hapsı nədir? Səvasi. Yoxdur bəyənəhu, bu şiarı qaldırdı və o şiarı İslam budur. İnnə əkramukum ində Allah, ətqakum. Yoxdur məndə filan yaxındı mənə, filan İraqdı məndə. Kədəlikə, o umuru müharibət etdi bəyənəhu zulm-i siyasi. Baxasən, o zaman da bir dənə hükmü aldı, kim bəyət etməsəkdi özünə, nə dərdilər özün? Zordan, ikrahdan gəlginən bəyət edəginən xəlifəyə. Beynəmə Əmir-ül-Müminin aleyhissələm xilafəti alanda bu nüqtanı etmədi. Məsələn, neçə nəfər var bəyət etmədilər özünə? Məsələn, deyəqən, Üsamə ibn Zeyd, Səad ibn Əbi Vəqqas və qeyrisi qeyrisi, Həsən ibn Thabit, bunlar bəyət etmədilər. Ya Əmir-ül-Müminin gətirək özlərin bəyət etsinə sənə dedi, yoxdur. Mən gəlməmişəm, bəyənin o zordan milləti, Əli ibn Əbi Talib sultə vayında döyük, vələ bəyətləri vayında idi, vələ hum yəhzunun. Fə gəldilər, deyirlər, ya Əmir-ül-Müminin, bunlardan, bunlar kefil gətirsinlər bizim üçün. Deyədi, bunların kefili mənəm. Var bir şəxsiyyə ki, gəlibdi, sultanı alıbdi ki, Əli ibn Əbi Talib, sələvatullahi və sələmu aleyhi, əbədən. Və kədəlikə müharibət etdi, əl-unsur nədir? الظلم العنصري والاجتماعي او زمان ده بعض بار بخصان طبقية مسألة اسواري ده وانو تقديم ادردلار منو تقديم ادردلار او كمسالر كي دياغن بعضان ضامرين آلردلار برايدان بينام امير المؤمنين عليه السلام بولار حبسن محاربة يتي ننجا انواع الظلم ماري ده حبسن محاربة يتي امير المؤمنين عليه السلام قال ده الى اخر لحظة من حياته حتى وصياتن ده كي وصية تدري إلى الحسن والحسين بأنه كونا للظالم خصما وللمظلوم عونا أمير المؤمنين عليه السلام ولكن بو مسألة عنهم بيكبر ضرباسن ويرد يخ بس أوزن حتى وشغلار كي إمام حسين سلام الله عليه ديد لر نحاربك بغضا منا لأبيك فأمير المؤمنين عليه السلام بلاقى جدا كي دياغن طوى من طوى حياته بأنه أمير المؤمنين عليه السلام استشهدت بجدة وخسر الإسلام والمسلمين شخصية كأمير المؤمنين صلوات الله وسلام عليه وآخر دعوانا أن الحمد لله رب العالمين وصلى الله على محمد وآله الطيبين الطاهرين